Gel içeri. Hoş gelmişsin. Buyur eyleş. Uşağı ora qoy, biraz istirahət elə. Get. Get. Sütüm yoxdur. Bu neçə gündə hansı dayıya gəldisə südünü götürmədi. Ağlamağım analıq sevgisindəndir. Sənin südünü qəbul etdiyi üçündür. Bəs sən niyə ağlayırsan? Əslində südüm kəsilmişdi. Amma o əmək kimi yenidən gəldi. Adın nədir? Həlimə. Həlimə Sədiyə? Səsindən bilinir ki, xalis qızıldır. Uşağı tapıb gətirən şəxsin olacaq. Elə bir uşaq ki, onun çiynində ya da kürəyində xüsusi nişanə var. Bu istidən yanan şəhərdə analar uşaqlarını dayələrə tapşırırlar. Onlar isə adətən ətraf məntəqələrdən, bəzən də daha uzaqlardan gəlmiş olurlar. Axtarın həm şəhərdə, həm ətrafda. Gedin, gedin. Gedin, gedin. Tez olun, gəl tez ol. Çıx, çıx.
Bilirim Muhammed'den ayrılmak hiç de asan değil. İndiden yüreğimde bir sıkıntı var. Olmaz mı ki Muhammed'i aparmak evesine daya burada kalsın? Ahı dayının da ailesi uşakları var. Eliyse nece kalsın? Keşke bana icazı vererdisi ben de onlarla gidim. Hem senin hem de Muhammed'in xeyri için məsləhət budur ki, o bu sefere tək geçsin. Axı sen neden narahatsan? Bu bizim qismətimizdi. Ben bu aileni tanıyırım. İmkan olduğuca onu görmek için sana şərait yaradarım. Muhammed 2 aylığında bir səfərə hazırlaşdı. Bu bizim hamımız üçün çətin bir səfər idi. Aminə üçünsə daha kədərli və çətin səfər idi. Qapını açın. Övladınızın bədruhlarla şeytanlardan amanda qalması xatirinə açın. Yol yorğunusuz. Bəli, qardaş. Çox çətin bir səfər. Anacan. Muhammed. Dəvələrin yükünü yerə qoy. Yaxşı. Gör necə yanır. Yaş qızım, yaş. Tələsin. Bəs girəcək. Tez ol, tez ol. Tez. Gəldin, özünlə yağışı da gətirdin. Ay, mənim bərəkətli balam. Şirinim mənim. Yeah.
Mən sizə deməmiş gözlərinizi açmayın. Paltarlarınızı oda atın. İmkan vermeyin heyvanlar şehrin esas kuyularına yakınlaşsın. Onlar için şehrin kenarındaki kuyulardan su getirin. Bütün tacirler parça ambarlarına atsınlar ve parçaları cemaat arasında nisye ödeme işaretiyle bölsünler. Yaşı biz indi neyini? Sen buğda için taife taraf git. Yaşı. Eğer bir hasta görseniz cemaattan onu ayırın. Geys, mənim için bir neçə dəvə vaat hazırla. Buğda ve parça getirmişim, ama size layık değil. İndiki dövrdə ərzaq ve libas qızıldan da üstündü. Əvəzini size necə ödeyeceğim? Yahudilerle özünüz arasında her şeyi beraber bölüştüren sizin kimi bir şəxs için hiçbir şey lazım değil. Məni bu işe vadar eləyən şəxs Həzrət İbrahim'di. Aramızda hiçbir fərq yoktu. Onlar da bu diyarın sakinleri ve bizim kardeşlerimizdi. Qonşuluq hakkı bizim talihlerimizi artık birbirine bağlayıp. Bu güzel niyetinize karşı olan hediyemizdi. Mekke şehrinin uşaqları için. O uşaq ki Faran ulduzu parlayan gecede dünyaya gelmişti. Güman ederim ki onun adı size bellidir. Ben hiç ne bilmirim. Mallarının kıymetini de ve sikkelerle al. Sen bilirsen. Mehmet sabah Sədiyə məskənlə geri dönməlidir. O tək getməyəcək. Bütün uşaqlar da məhkəni tərk eləməlidirlər.
Yemeğinizi yiyin. Bilirsen ki Muhammed'i ne kadar çok istiyorum. Bütün ömrüm hasret ve ayrılıkta geçti. Geçmişte hayat yoldaşım Abdullah, sabah da oğlum Muhammed. İndiki analar da uşaklarıyla birlikte gidebilirler. İzin verin, ben de Muhammed'le beraber gidim. Sevmek meşakkatlere dözmeyi demeydi. Hakikaten onu sevirsense koy kafile içinde tanınmaz kalsın. Bu uşak hamıya bereket getirdi. Ama özne yetişen ne oldu? Ayrılık ve eziyet. Bunlar eşkir remzleriydi. Şüphesiz bir hali kimse onu benden de senden de daha çok sevir. Eleme. Uzaklaş. Hansıydı? Ağ paltar giyinen uşaq.
Ne istiyorsunuz? Yolda azıb kalmışıq. Varınızdırsa su ile çörek. Şeyma, onlara biraz su getir. O uşaqdan ne istiyorsunuz? Şəfa. Çadırlarımız hələ bu yaxındadır. Suyunuzu için çıxın gedin. Yoldaşım xəstədir xanım. Bircə dəfə üstünü öfürüb ona şəfa versin. Dedim ki gedin. İstədiyiniz qədər sizə pul verirəm. Yalnız şəfa. Eğer bir kəlmə də artıq...